Salam, hər birinizi xoş gördük. Bu videoda dəyər nəşrlərinin 17 mart tarixində keçirdiyi riyaziyyat suallarına baxacaq 6-cı siniflər üzrə. 26-cı sualda doğru cavab B. 27-də A variantı. 28-C. 29-D. 30-D. Otuz bir de demeli C variantı, 32 C, 33 B, 34 D, 35 C, 36 C, 37 A variantı. 38 D, 39 isə B variantı. Qırxıncı sualda C, 41 yenə C, 42 B, 43 C, 44 B, 45 D, 46 C variantı, 47 D, 48 A, 49 A variantı, 50 yenə A. Belə, əziz şagirdlər, ümid edirəm faydalı oldu. Hər birinizə uğurlar.